ictimai fəal Nərmin Şahmarzadənin Facebook hesabına müdaxilə edilib, bu barədə özü bildirib. Onun sözlərinə görə, sosial şəbəkə hesablarının oğurlanması yazdığı tənqidi fikirləri ilə bağlıdır. Nərmin Şahmarzadə qeyd edib ki, hesablarına müdaxilə şəxsiyyət vəsiqəsi vasitəsilə edilib. Naxçıvan Muxtar Respublikasının keçmiş təhsil naziri Məmməd Qəribov həbs edilib. Bu barədə Baş Prokurorluğun mətbuat xidməti məlumat verib. Cinayət işinin təfsilatı barədə məlumat verilmir. Qəribov 2016-2018-ci illərdə təhsil nazir vəzifəsində çalışıb. İkinci Qarabağ döyüşlərində yaralanaraq komaya düşən hərbçi Babək Cəfərov şəhid olub. O, ötən ilin oktyabrın 26-sında Xocavənd istiqamətində gedən döyüşlərdə yaralanıb. Həkimlərin səylərinə baxmayaraq, Babəkin həyatını xilas etmək mümkün olmayıb.